etdiyiniz duaları sizlərdən qəbul edəsin. Amin. Allahın nəzərində olasın inşallah. Amin inşallah. Hacı 1000 aydan bərəkətli belə deyə bir gecə, çox bərəkətli, çox əzəmətli bir gecə qarşıda bizi gözləyir. Çox az qalıb. İnsanlarımız necə hazırlaşsınlar? Bir neçə kəlmə deyərdiniz bu vaxtda Qədir gecəsi haqqında. Bəli, Qədir gecələri öndə gəlir. Hədisdə də qeyd olunub ki, Qədir gecəsi Ramazan ayının döyünən ürəyidir və o gecədə sanki rəhmət, bərəkət, məğfirət toparlanıb bolluca o gecəyə. İznidən özümüzü hazırlamağın yolu budur ki, ələlxüsus ata-analarla ünsiyyəti pozulanlar bərpa eləsinlər. Haqqındası olan insanlar, haqq kiminsə boynunda qalıbsa, onlar o haqları əda eləmək. Qəlbdə kim varsa, küdurət varsa, bir iman əhlinə qarşı, Allahın sevdiyi bir insana qarşı o kinlə, küdurətlə mübarizə aparmaq. Bəzi vaxtlar bir insan, elə görsən, bir nəfərin bir şəkki ilə qəlbində nə qədər kin, küdurət yaranır kiməsə qarşı. Bu cürünə ruhu təmizləmək, hazırlamaq və o günü gözləmək ki, o gün ehya olaq. İnşallah nəsib olsa o gündə danışarıq. İnşallah. Allah nəsib eləsin. Allah razı olsun sizdən. Mövzumuz Quranda Əhl-i Beyt əleyhissalamdır. Çox gözəl bir mövzu davam edir inşallah. Eşidək sizi. Buyurun. Allah razı olsun. Bəli, mövzumuz Əhl-i Beyt Quranda mübarək bir ayə Ali İmran surəsindən götürmüşük və 61-ci ayə və xahiş eləmişdim sizdən ki, o ayəni evdə də oxuyun. Ümid edirəm oxudunuz və o ayə deyərdim Əhl-i Beytlə bağlı çox zəngin ayədir. Həqiqətən. Əhl-i Beytin məqamını tanımaq istəyirsinizsə bu ayə dəqiq müraciət edin. O diqqətlə baxın, təfsirlərə və s. İnsan Əhl-i Beyti bu ayədə tanıtdırdığı kimi tanısa, Əhl-i Beytdən heç vaxt əlini çəkməz. Elə deyanlar o qapıda və o qapını döyər və üst tutar Rəbbinə tərəf. Ayə bu idi ki, mövzusu da bu idi qısa. Peyğəmbər Nəcran xristiyanları ilə görüşüb, elmi bir diskusiya olub, elmi bir mübahisə olub, dəlil, sübut, məntiq deyilib və elmi mübahisə. Amma ortada bunlar qəbul eləmirlər. Axır iş bu yerə çatıb ki, Allah deyir, fəmən həccəkə fihi min bə'di ma cəəkə minəl ilmi fəqul təaləv. Peyğəmbər bunlar inatkarlıq edir artıq. Bunlar qəbul eləmək istəmir haqqı. İnatkarlıq, təəssübkeşlik eləyirlər. Sənə bir sözün var, onu icra elə. Buyur ya Rəbbəl aləmin. Fəqul təaləv. Onlara deyin ki, nədir o əbnayna? Biz də balalarımızı çağıraq. Bu əbnəkum, siz də balalarımızı, nisayna xanımlarımızı, nisaykum, ənfusənə və ənfusəkum. Özümüzü, siz də özümüzü. Xülasə, bu ayənin mesajı budur ki, Əhl-i Beyti dəvət eləyir, Rəsul Əkrəm Əhl-i Beyti götürür, gətirir bir meydana. Və dünənki söhbətimizdə bu nəticələr aldıq ki, aydın oldu ki, Peyğəmbərin özü ilə o mübahiləyə, yəni mübahilə ayənin adıdır. Yəni belə ki, nifrin eləyəcəkdilər. Kim səhv yoldadırsa Allahın bəlasını versin, məhv eləsin, itirsin onu yer üzündən. Belə bir meydana kimi gətirdi Peyğəmbər? Peyğəmbər ora gətirir Əli əleyhissalamı, Həzrət Zəhranı, İmam Həsəni və İmam Hüseyni. Məzhəbindən asılı olmayaraq, heç kəs buna şəkk yoxdur. Məzhəbindən asılı olmayaraq. Belə bir mövzudur. İndi bir nəfər, iki nəfər, üç nəfərin işim yoxdur. Dünənki mövzumuzda nə qədər alimlərdən, əhl-i sünnə alimlərindən, digər alimlərdən söhbət açıldı. Əhl-i sünnə alim, hətta Hakim Nişapuri deyir ki, bu hadisənin mütəvatir olduğunu söyləyir. Bu hadisə mütəvatirdir. Yəni o 5 kimsə ki gəldi ya, Əli əleyhissalam, Həzrət Zəhra, İmam Həsən, İmam Hüseyin, Peyğəmbər mütəvatirdir deyir bu. Mütəvatir yəni hadisənin danmaq qeyri-mümkündür. Yəni bunu danmaq olmaz. Bura qədər bu, davam edirəm. Ayədən biraz nəticələr çıxardaq. Demədik, Əhl-i Beyt tanımaq istəmirik. Görək biz Əhl-i Beytimiz kimdir? Elə bu ayələrə tanıyaq, mərifət tapaq olaraq. Mərifətimiz də çevrilsin məvəddətə. Bu Ali İmran 61 bizi aparır Şura surəsinə. Məvəddətin müqəddiməsidir.
Demirdik, məbəddət üçün mərifət lazımdır. Mərifəti tapan alimran 61-dir. Adam tapsa bu mərifəti, bu ayə yoldur şuraya, Şura surəsinə. Birinci nəticə, bu hadisə Peyğəmbərin öz etiqadına olan dərin inancından xəbər verir. Gör, nə qədər inanır ki, gör, nə qədər yəqini var ki. Öz ailəsini gətirir bir dənə meydana. Və bu hadisə risalətin həqqaniyyətini ispat edir. Risalət mövzusu, bu Peyğəmbərlik mövzusu, mənim gətirdiklərim haqq-haqdan başqa bir şey deyil. Bunu ispat edir. Çünki məsələ ciddidir. Mübahilə əgər baş tutsaydı, razı olmadılar da olar. Nə olacaqdı? Üç şeydən biri olacaqdı da. Ya bunlar əllərin qaldıracaqdılar, heç nə baş verməyəcəkdi. Belə bir söz deyildi ki, bir nəfər Allah sənə lənət edəsin, ortada bir şey yoxdur amma. Bu belə bir dənə ciddi bir dənə mövzudur. Yəni, burada söhbət mübahilədən məqsəd, yəni kim səhvdirsə, Allah silsin yer üzündən, o an. Söhbət budur. Ona görə deyirlər, bəzi alimlər deyir ki, bu Peyğəmbər möcüzəsidir mübahilə. Balaca məsələ deyil bu. Yəni, bir qövüm silinir yer üzündən. Ya bu ciddi məsələ də bu qədər. Bu hadisə bunlar eləyəndən sonra heç nə olmayacaqdı. Ya olacaqdı, tutaq ki, o tərəfin istədiyi olacaqdı. Bu tərəfə zərbə gələcəkdi. Ya da ki, Peyğəmbər deyən olacaqdı, Əhl-i Beyt deyən olacaqdı, onlar məhv olub gələcəkdilər. 3 dənə hal ola bilərdi, dördüncü ola bilməz ki. Birinci ilə ikinci, heç nə nəticə vermir, bir, ya nəticə verir olan xeyrinə iki. Hər iki halda Peyğəmbərin qazandığı nüfuz aradan getdi. Düz deyil. Peyğəmbər deyirsən, istəyirsən, iddia edirsən, Əhl-i Beytə də gətirmirsən, nifrin edirsən, ortada bir şey yoxdur. Biz sənin haqq olduğu şübhəyə düşdük ki. Yaxud onlar dediyi olsaydı, nə olardı? Olab heç də. İslam dininə Fatihə. Bu qədər əminliklə, bu qədər ciddi mövzuna gəlmək. Bu Peyğəmbərin və orada gələn insanların dini mövzuları olan yəqinindən, etiqadı olan imanından xəbər verir ki, bunlar nə qədər əmindirlər. İlahi. Nə qədər əmindir bu Hüseyin əleyhissalam az yaşı ilə. Nə qədər əmindir bu İmam Həsən. Nə qədər əmindir Həzrəti Zəhra əleyhissalam ki, heç narahat deyilər, zərrə qədər, dini bu qədər tamam. Bunu deyilər, yəqin halı. Bu məsələ ciddidir. Onları görünəcək, bu cür nə tanıyın. Bəzən var, neçə il namaz qılır, şəkildə şübhədədir bəzi vaxtlar. Qorxmasa deyər, doğrudan qiyamət var. Yaxşı, bu qədər inam, bunları Allah bizə belə tanıtdırır və Peyğəmbərin və Əhl-i Beytin etiqadından xəbər verir ki, bax, bunlar bu qədər etiqadı mövzuda dərin imana sahibidirlər. Bu bir nəticə. İkinci nəticə. İkinci nəticə nədir? İkinci budur ki, Peyğəmbər Əhl-i Beyti həmən meydana gətirməklə çox böyük bir mesaj verir. Nədir o? Mesaj budur. Belə ki, bu dinin çatdırılmasında, bəşəriyyətə çatdırılmasında 5 kimsənin rolu var. Özdə ortaq rolu var. Hamısının rolu var. Nə mənada? Baxın, bu missiyada, yəni Peyğəmbərin gətirdiyi bu missiyada 5 şəxsin 4 Peyğəmbər, Peyğəmbərlə bu 4 nəfər, bu 5 nəfər şərikdir. Bəli, vəhiy yalnız Peyğəmbər gətirib, söhbət ondan getmir. Vəhiy Peyğəmbərə gəlib. Amma Peyğəmbərin bu missiyasında 5-i də şərikdir. Peyğəmbərlə birgə. Bu vəhyin və dinin bəyanında, qorunmasında, insanlara olduğu kimi çatdırılmasında bu şəxslər şərikdirlər. Hardan çıxarsan bunu? Deyələr adamlar, hardan çıxartdın ümumiyyətdə? Şərik hardan? Niyə? Ayədə bir dənə diqqət ediləsi incə məqam var. Ki, bunun üstündən keçməyin. Ayə budur. Deyir, fənəcəl lə'nətəlləh ələl-kəzibin. İzah verin. Deyir, siz iddia edirsiniz Peyğəmbər deyir. Biz də iddia edirik. Siz iddia edirsiniz, siz haqsız. Biz iddia edirik ki, biz haqqıq. Əgər bizim dediklərimiz olsa, siz yalancısınız. Kazibin, kazib kimə deyirlər? Yalancıya. Kazibin cəmdir, yalancılar. Əgər bizim dediklərimiz düz olsa, siz yalancısınız.
Yox, əgər əksinə, sizin iddiavız düz olsa, bizik yalancı. Demir mənəm yalancı. Kazib demir, kazibin. Bizik 5 nəfər yalancı. Nəhəngi sizin düdüyünüz düz olsa, mən Peyğəmbər yalancıyam. Bunlar da gəliblər tamaşaçı kimi. Süz düzdü söz, biz yalancıyıq. Həm Əli əleyhissalam, həm Əzrəti Zəhra, həm İmam Həsən, həm İmam Hüseyn, həm mən. Bu söz hardan çıxarırıq? Kazibin, kazibin cəmdir. Biz yalancılarıq. Yaxşı. İnsan nə zaman yalancı olar? O zaman yalancı olar ki, bir şey iddia eləyir, amma həqiqətə uyğun deyil. Yaxşı. Belə olduğu təqdirdə qarşı tərəf ona sən yalancısan nisbətini verir. Bu ayədən başa düşülür ki, فَنَجْعَلْ لَعْنَةَ اللّٰهِ عَلَى الْكَاذِبِينَ Əgər siz düz çıxsınız bizi yalancı, buradan belə başa düşülür ki, bu ona işarədir ki, Peyğəmbər özü ilə gətirdikləri kəslər Peyğəmbərlə birlikdə həmin iddialar. Nə iddiasında? Bu dinin həqiqət olduğu. Orada onunla eyni iddiadadılar. Yaxşı. Sadəcə tamaşaçı deyirlər, iştirakçıdırlar. Səhnəyə giriblər. Nə edəlik tamaşa edirlər? Onların da bu müqəddəs missiyada mühüm posta dayanıblar. Onlar da müqəddəs mühüm posta dayanıblar. Yaxşı. Əhl-i Beyt bu missiyanın çatdırılmasında Peyğəmbərlə şərikdir. Nə kimi şərikdir? Peyğəmbər kimi yox. Höccət kimi, imam kimi, Allah vəlisi kimi. Biri Aşura yaradır, biri Fatimiyyədir, biri Qədrixundur. Biri Aşuranın müqəddiməsidir. Bunlar da bu missiyada Peyğəmbərlə şərikdirlər. Nə kimi? İmam kimi, məsum kimi, vəli kimi, höccət kimi. Sizin deyən düz çıxsa biz yalancıyıq. Nəyə ki, mən yalancıyam. Bu ayədə əl-kazibin kəlməsi kilitdir böyük bir dənə mətləbə. Allah nə böyük bir mətləbi bir dənə kəlmədə açıb bizə. Ona yoxura möcüzədir. Həqiqətən möcüzə. Bir dənə xırda kəlmələrdə nə qədər mənalar yatıb. Nə qədər mənalar yatıb. İnsan bu cürünə baxanda doğrudan dəhşət bir insandır. Bir də hədis deyim sizə buradan, maraqlı. Peyğəmbər buyurdu ki, İnnə minkum, sahabələr oturmuşdu. Sizin içinizdə elə bir adam var ki, mən yuqatil əla təvilil Qur'an, kəmə qatəltu əla tənzilihi. Sizin elə aravuzda sahabələrlə deyir, orada olanlara deyir. Aravuzda elə bir insan var ki, mən tənzil əsasında vuruşdum, o təvil əsasında vuruşacaq. Tənzil nədir? Bizə ayə gəlirdi, ümmət gedirdi, bu işi görürdü, müharibə baş verirdi, müharibə üçün gerirdilər. Məsələn, Bədir üçün olan ayələrə baxın, Uhud üçün. Nazil olurdu, Peyğəmbər qabağa gerdi. Amma da Peyğəmbərdən sonra Əmirül-Müminin vaxtında ayə nazil olmur ki. Təvillə vuruşur. Çətin də Əmirül-Müminin vaxtı. Ona görə bəzilər şəkil şübhəyə düşürdülər. Əmmar çıxırdı, izah verir, deyirdi ki, bax, o tərəfdə duranlarla istəyirsizsə baxasınız, gedin Bədirə baxın. Bədirdə də o tərəfdə duranlar bunlar idi. Sadəcə orada ayə gəlmişdi, rahat vuruşurdunuz. İndi ayə gəlməyib deyənə Əmirül-Müminin məzlumiyyətidir. Əmirül-Mümin təvillə vuruşur. Təvillə vuruşanda da şək şübhə eləmək çox asandır daxı. Sən özünün başa düşdüyü məsələdir. Ayə bunu demir ki mənə. Sən özündən çıxardırsan. Deyir ki, sizin aranızda elə bir insan var ki, mən tənzillə, nuzulla müharibə edərəm, o təvillə. Təvilin bir başqa mənası var, burada mənası budur. Qayıtlar kimdir o ya Rasulallah? Bizik, hərəsi bir yerdən dedi. Peyğəmbər dedi, yox, o bir şəxsdir. Lakin xasifun nə'l. O kəsdir ki, ayaqqabını tikirdi orada. Çarıq olardı əvvəllər. Əmirül-Müminin Peyğəmbərin ayaqqabısını götürmüşdü. O cırılmışdı ayaqqabı. Tikirdi onu, düzəldirdi. Dedi, bax, o ayaqqabını tikən. O təvazükar insan. O şəxsiyyət. Odur təvillə. Bunu hardan deyirəm? Əhməd ibn Həmbəl, Həmbəli məzhəbi. Cild 3 səhifə 33 öz kitabında, öz əsərində gətirib bunu. Yaxşı, bu bir məsələ.
Baxın, görsən, Peyğəmbərlə şərikdir nə mənada? İmam kimi. O tənzil, nüzul vasitəsilə, bu təvil, bu cürlə müharibə edir. Hələ mən davam edeyim, maraqlı nəticələr çıxardaq onda. Yaxşı. Və burada neçə dəqiqədə danışıram? Hələ var. Danışın. Burada bir dənə də hədis deyirəm sizə. Bu hədisə də baxın, nə qədər gözəl hədisdir. Ya Əli, Peyğəmbər deyir, ya Əli, ma səəltullah şeyən səəltu ləkə misləh. Özüm üçün nə istədimsə, Əlican, onu sənin üçün də istəmişəm. Və la səəltullah şeyən illə ə'taniyyə. Allahdan da nə istədim, verdi sənin üçün. Qeyrə ənəhu qilə li ənəhu la nəbi bə'ədək. Bir dənə bu ki, mən Peyğəmbərəm, sən də Peyğəmbər deyilsən. O Peyğəmbərlik yox, ondan istisna. Özüm üçün nə istəmişəm, sənin üçün istəmişəm. Bu Peyğəmbərin tələbəsi olan Əli əleyhissalam, gör hansı məqamdadır, hansı fəzilətlərə sahibdir. Və Peyğəmbərlə gəlib. Peyğəmbər onu da gətirib. Yaxşı. Bu bir nəticə. Baxın, xülasə, bu hadisədə bu şəxsiyyətlər tamaşaçı deyirlər, iştirakçıdırlar. Bu böyük müqəddəs vəzifəni çiyinlərinə götürüblər. Hərəsi bir tərəfdən. Nübüvvət bir tərəfdən, Aşura bir tərəfdən, Qədirxun bir tərəfdən, Beysət bir tərəfdən, İmam Həsən bir tərəfdən. Hərəsi girib o missiyanı götürüb bu oyuna. Hərəsi bir cür. Ona görə Peyğəmbərimiz nə dedi mübahilədə? Peyğəmbər keçdi qabağa. Dedi ki, mən deyəcəm, İza ənə dəaftu, mən dua eləyəcəm, fə aminu, siz amin deyərsiniz. Yəni biz şərikik. Da mən təkcə dua eləməyəcəm, siz qıraqdan baxmayacaqsınız. Siz də hadisənin içinə girin. Mən dua eləyirəm, siz amin deyir. Bu bir məsələ. Və görünən budur ki, bu ayədən o çıxır ki, Peyğəmbər onları yalnız ailə bağlılığına görə gətirməmişdir. Nə üçün gətirmişdi? Ona görə gətirmişdi ki, Peyğəmbərin o missiyasında, o dini çatdırmaqda onlar Peyğəmbərə şərik idilər bu mənada. Ona görə götürüb gəlmişdi onları. Necə ki, Musa Peyğəmbər Harun haqqında deyir Allaha ki, əşrikhu fi əmri, əşrikhu fi əmri. Mənə bu işdə onu şərik elə, mənə kömək eləsin. Əmirül-Müminin İmam Həsən Həzrət Zəhra, Həzrət Hüseyn bu missiyanın çatdırılmasında şərikdilər Peyğəmbərə. Bu ayənin o bir dənə çıxarışındandır ki, fənəcəl lə'nətəllah aləl-kazibin. Oradan çıxartdıq. Bu ikinci nəticə. Üçüncü nə deyirəm sizə? Bu nəticələri də deyim. Sabah hələ davam eləyəcəm. Hələ fəziləti qalıb bu ayətə. Gör, nə qədər zəngin ayədir bu ayə. Üçüncü, bu ayə Əhl-i Beytin yüksək məqamından xəbər verir. Yüksək məqamından. Hardan çıxarış edeyim? Yenə də həmən o cümlədən. Fənəcəl lə'nətəllah aləl-kazib. Ayəni tərcümə edin burasını. Bu ayədə söyləmir, biz dua eləyək, Allah öz lənətini, bəlasını göndərsin. Mövzu deyil ha. Yəni, Peyğəmbər Əhl-i Beyt etsin ki, biz dua eləyirik, Allah bəla və lənət göndərir. Yox. Nədir bəs? Ayə budur ki, biz bəlanı səmadan yerə indiririk. Allah lənətini, yalançılara olan lənətini biz yönəldiririk və səmadan yerə indiririk. Biz. Nə mənada? Əlbəttə Allahın izni ilə. Baxın, insanın ruhunun kamalından xəbər verir. Bir var insan dua edir, Allah yerinə getirir. Bir də var iradə edir, hadisə baş verir. Bir var İsa Peyğəmbəri deyir Allah Teala ki, ubrihul əkməhə vəl əbrəsə və uhyil mövtə biiznillah. Deyir ki, mən neynirəm? Anadan gəlmə körların gözünü açıram mən, İsa Peyğəmbər deyir. Və ölünü dirildirəm mən. Demirəm, mən dua eləyirəm, Allah açır. Demirəm, mən dua eləyirəm, Allah dirildir. Deyir, uhyi, mən dirildirəm. Uhyi, yuhyi demir. Uhyi, mən dirildirəm. Mötərəzədə izni, Allahın izni ilə. Bir var insan dua ilə bir işi görür. Bir də var insan iradə edir bu işi görür. Necə bu məqam İsa Peyğəmbərdə? Allah Teala bu məqamdan danışır. Fənəcəl, biz, nəyə ki, fənəsəlullahə, əlimizi qaldıracaq, nədir o, dua eləyəcək, Allah da bəlanı göndərəcək. Deyir, fənəcəl, biz,
İradə edirik. Lənətallah ələl-kazibin. Allahın o lənətini, bəlasını yönəldirik bunların üzərisinə. Allahu Ekber. Biz edirik bu işi. Bu Əhl-i Beyt məqamıdır. Allahu Ekber. Buna təkvini iradə də deyirlər. Əhl-i Beyt bu məqama yetişib. Bunun üçün sən təəccüb eləmə, insan ruhu gəlir bu yerlərə yetişir. Allah o məqamı verir ona. İnsan bir yerə yetişir ki, dirildir. İsa kimi. Necə ola bilir İsrafil mələk ölüləri dirildir qiyamət günü. Halbuki mələkdir o, onun ustadı kamil insandır. Mələyi hara, kamil insanlara tələbənin elədiyi işi məllim eləyə bilməz. Möhtəşəm. Allah Quranda buyurur, Əlləmə Adəmə əl-əsmaə kullaha. Bütün adları Adəmə. Adəmdən məqsəd kamil insana. Biri Adəmdir, özüm öyrətdim. Mələklərə çatanda nə deyir Allah Teala? Deyir, Adəm, onlar mənim tələbəm ola bilməzlər. Fəənbihum, biraz onlara dərs geç. Özdə demir, əllimhum, onlara tam hər şey öyrət, tam bilmək iqtidarında deyirlər. Müəyyən qədər dərs keçərsin onlara. Ənbəə kəlməsi müəyyən qədər, tam yox. Nə ki, sən öyrətmişəm, hamısını demək onlara. Olarlıq deyil. Amma müəyyən qədər öyrət onlara. Bu ayədir. Necə olur kamil insanın əlindən su içən o mələk tələbə o işi görə bilir, amma kamil insan o işi görənmir. Onun bir nümunəsi İsa'dır, bir nümunəsi Əhl-i Beytdir bu ayədə. Fənəcəl, demir nəsəlu istəyirik. Nəcəl, cəalə feyli. Biz, özdə 14-cü, biz edirik. Demir, öz Peyğəmbər tək demir ha, əcəl. Ayəyə baxın. Demir, əcəl, mən eləyəcəm. Deyir, bunlarla birlikdə. Nəcəl, biz, Həsən, Hüseyin, Zəhra, Əli və mən. O lənəti, bəlanı göydən endiririk bunların üzərinə. İradə edirik, bu hadisə baş verir. Çünki Allah bu məqamı verib onlara. Ki, bir dənə stat gətirirəm sizə Quran-ı Kərimdən ki, Nuh Peyğəmbərdə də bu məqam var. Allah Teala Nuhdan danışır. Nuh qayıdır, qalə Nuh, Rabbi, ay mənim Rəbbim. Bu duadır artıq. Ya Rabbi, nə istən ay Nuh? La təzər ələl ərdi minəl kəfirinə dəyyarə. Bunların hamısını məhv elə. Dua edir, yalvarır. Niyə ay Nuh innəkə intəzərhum yuzillu ibadəkə. Bunlar sağ qalsalar, başqalarını da azdıracaqlar. Və la yəlidu illa faciran kəffarım. Lan balaları da elə xarab olacaq. Nuh Allahın verdiyi o elmdən bilirdi. Burada Nuh nədir? Dua ilə bu işi gördü. Nə oldular? Allah bəlanı göndərdi, məhv oldu. Amma bir məqam var. Allah Teala orada deyir ki, Nuh gəldi, gəmiyə mindi, dedi, Bismillahim, məcraha və mursaha. Bismillah, gəmi hərəkətə gəldi. Bismillah, gəmi ləngər elədi. Gəminin hərəkətə gəlməsi Bismillahla idi. Baxın, Allah bir şey istəsə olsun, İza əradə şeyən ən yəqulə ləhu kun, fəyəkun. Ol, desə olar. Kamil insan bir yerə yetişir ki, Allahın izni ilə onun kun sözü Bismillahdır. Bismillah iradə elədi, başladı. Allah Teala deyir ki, Əhl-i Beyt bu məqamdadır. Fənəcəl. Biz Allahın izni ilə iradə edirik, bəlanı yendiririk. Necə bəlanı yendirən əlləri var, rəhməti də yendirən əlləri var. Bu Quran ayələridir. Bunun o yan bir yanı yoxdur. Quran bizi Əhl-i Beyti bu cürə tanıtdırır. Siz bugün Əhl-i Beyti bu cürə İmam Zaman əleyhissalamda bu mənada Əhl-i Beytdəndir də, bu birisi mənada, düzdür? O xəttdəndir də. Onda da Allahın lütfü ilə bu iradə var. Dua eləyər baş tutar, iradə eləyər baş tutar. Allah deyir, bu mümkündür. Bugün hələ bu ayədən 3 dənə çıxarış eləmiş. Yəqin, olan yəqini var. Şərikdilər risalətdə. Bir də vilayət təkvini iradə eləyirlər. Ayən siz Allah zənginliğini görürsünüz. Görün, ayə bizə Əhl-i Beytini çatdırır. Allah bizim əlimizdən tutsun inşallah. Amin. Davam edəcəm sabah. Söz tapmıram deməyə. Möhtəşəm də. Allah sizdən razı olsun. Elinizə bərəkət versin.